Azərbaycan və Türkiyə strateji müttəfiq kimi bütün sahələrdə, o cümlədən hərbi sahədə sıx əməkdaşlığa malikdir. Hər il, bəzən ildə bir neçə dəfə iki ölkənin müxtəlif qoşun növləri arasında birgə təlimlər keçirilir. Milli Məclisin Müdafiə, Təhlükəsizlik və Korrupsiya ilə Mübarizə Komitəsinin sədri Mavini Aydın Mirzadə hesab edir ki, Turaz Qartalı hərbi aviasiya təlimləri bu müttəfiqliyin möhkəmlənməsinə öz töhfəsini verəcək. Bu pilotlarımızın peşəkarlığının artmasına, bu döyüş formatının işlənməsinə, bu təcrübənin öyrənilməsinə, ən əsası isə strateji müttəfiq ölkələr kimi bizim silahlı qüvvələrimiz arasında əlaqələrin güclənməsinə səbəb olur. Hər iki ölkənin bugün güclü hərbi aviasiyası vardır. Çox professional pilotlar dəstəsi yetişib və bu baxımdan hesab edirəm ki, bu hərbi təlimlər təkcə iki ölkə üçün deyil, eyni zamanda dünyanın digər ölkələri üçün də maraqlı olacaqdır. Millət vəkili qeyd edir ki, bu təlimlər həm də bütün dünyaya Azərbaycan-Türkiyə qardaşlığının daima dərinləşəcəyinə dair xüsusi mesajı çatdırır. Bir qayda olaraq rəsmi Yerevan belə təlimlərdən çox narahat olur. Onlar bu cür əməkdaşlığın güya Ermənistanı təhlükə yaratdığını bildirirlər. Halbuki təlimlər zamanı Azərbaycan və Türkiyə yalnız öz ərazi bütövlüyünün qorunması üzrə sınaqlar keçirir. Ermənistanın narahatçılığı isə hesab edirəm ki, ilk növbədə onun Azərbaycana qarşı işğalçılıq siyasəti ilə bağlıdır. Ermənistan başa düşür ki, Azərbaycan torpaqlarını işğalda saxladıqca Azərbaycanın Ermənistana hərbi təzyiqi durmadan artacaqdır. 2016-nın aprel hadisələri göstərdi ki, döyüş meydanında Azərbaycan ordusu kifayət qədər güclü mövqelərə malikdir və Ermənistanın Azərbaycan silahlı qüvvələrinin artan gücündən özü üçün nəticə çıxarması heç də pis olmazdı. Turaz Qartalı təlimlərində Azərbaycan və Türkiyə hərbi hava qüvvələrinin, hərbi dəniz qüvvələri və quru qoşunlarının aviasiya vasitələrinin müştərək fəaliyyətlərinin planlaşdırılması, əməliyyatların keçirilməsi üzrə qarşılıqlı fəaliyyət, döyüş uzlaşması imkanlarının öyrənilməsi, axtarış xilas etmə tədbirlərinin icrası, havadan zərbələr endirməklə yer hədəflərinin məhv edilməsi və digər tapşırıqlar yerinə yetiriləcək. Təlimlər sentyabrın 2-dən 16-sına dək davam edəcək. Fərəz Sabirqızı, Cavid Qədirov, CBC.